Xüsusən marşrutlardan, ictimai nəqliyyatdan istifadə edən Gəncə sakinləri ekranlara biraz yaxın əyləşin. Gəncədə bəzi avtobus və mikroavtobusların hərəkət qrafikində dəyişikliklər edilir. Şəhər sakinlərindən daxil olan müraciətlər əsasında 5, 6 və 18 sayılı marşrut xətti üzrə hərəkət edən ictimai nəqliyyat vasitələrinin xətti uzadılacaq. Yeni salınan qəsəbələrə sərnişin daşıyan mikroavtobusların da yolu dəyişdirilir. Bu, 28, 31 və digər marşrut xətlərinə şamil ediləcək. İlin əvvəlində isə 4 və 5 nömrəli xətt üzrə hərəkət edən avtobus və mikroavtobusların marşrut xətti uzadılıb. Həmçinin 8 saylı marşrut xəttinin sxemində dəyişiklik olunub. Şəhər daxili marşrutlarda sərnişinlərin vaxtlı-vaxtında və təhlükəsiz daşınması, eləcə də sürücülərin nizam-intizam qaydalarına riayət etməsi üçün mütəmadi reydlər də davam etdirilir. Gənc avtomobil nəqliyyatı ilə sərnişin daşıma idarəsi tərəfindən ilin əvvəlindən qanun pozluqları üçün 30-a yaxın sürücüyə cəza tədbirləri görülüb. Gəncədə gün ərzində 34 xətt üzrə 287 avtobus və mikroavtobus sərnişin daşıyır. İctimai nəqliyyat vasitələrinin hərəkət qrafikinə idarənin 6 dispetçeri nəzarət edir. Marşrutların xəttləri uzadılacaqdır. O da gələcəkdə şəhərdə müəyyən avtobusların dəyişilməsindən bağlı olacaq. Yeni avtobuslar gəlib xətt üzrə çıxanda həmin marşrutlar üzrə müəyyən uzanma da intervalların uzanmasından bağlı marşrutların da xəttlərində uzanma olacaq. Qəsəbələrdə hansısa marşrutlara ehtiyac olacaqsa, həmin marşrutların uzanmasından bağlı müraciətlər olarsa, həmin marşrutlar uzanılacaq.